Gelen ilin may ayına kimi Azərbaycanda ilk dəfə istifadəyə veriləcək pullu yolun açılışı olacaq. Yenyavaz.com xəbər verir ki, bu barədə Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov açıqlama verib. Agentlik sədri bildirib ki, tariflər yük maşınları, sərnişin avtobusları, minik avtomobilləri, qoşqular və digər nəqliyyat vasitələri üçün ayrı hesablanacaq. Qeyd edək ki, pullu yola Bakı-Rusiya sərhədi avtomobil yolunun 45-ci kilometrindən etibarən bu yola paralel salınan 100 kilometrlik hissə daxildir.